Bizim silahlı qüvvələrimiz Xankəndinin bir addımlığındaydı. Müharibənin o vaxt dayandırılması bizim şuurlu seçimimiz idi. Və bugün bizim burada Xankəndi şəhərinin mərkəzi meydanında hərbi paradı keçirməyimiz bir də onu göstərir ki, nə qədər düzgün, müdrik addım idi. O vaxt mən heç şübhə etmirdim ki, gün gələcək və burada Xankəndi şəhərində Azərbaycan bayrağı qaldırılacaqdır. 44 günlük müharibənin 10 noyabr 2020-ci il tarixində dayandırılması bizə imkan verdi ki, Ağdam, Kəlbəcər və Laçın rayonları bir güllə atılmadan bizə qaytarıldı. Bu, Ermənistanın imzaladığı kapitulyasiya aktının tərkib hissəsi idi və bizim tələbimiz idi. Və bu tələbi Ermənistan yerinə yetirməyə məcbur olmuşdur. Çünki döyüş meydanında Azərbaycan silahlı qüvvələrinin gücünü və Azərbaycan siyasi rəhbərliyinin siyasi müstəvidə iradəsini görmüşdür. Və Ağdam, Laçın, Kəlbəcər rayonlarının bir güllə atılmadan azad edilməsi minlərlə gənclərimizin həyatını xilas etdi. Biz onsuz da o bölgələri də döyüş meydanında azad edəcəkdik. Ancaq şəhərlərimizin sayı daha çox ola bilər.